Rusiya Fransanı Yeni Kaledoniyada etirazçılara qarşı əsassız zorakılıqdan çəkinməyə çağırıb. Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Maria Zaxarova rəsmi Parisin keçmiş müstəmləkələri ilə bağlı siyasətinin uğursuz olduğunu və kolonial zehniyyətin davam etdiyini vurğulayıb. Parisin Yeni Kaledoniyanın və nəzarət altında olan digər dənizaşırı ərazilərin yerli əhalisinin hüquq və azadlıqlarına riayət olunmasını təmin etməyə çağırırıq. Fransanın digər ölkələrə təqdim etdiyi tələblər tamamilə əsassızdır. Yerli əhali Fransanın bu dənizaşırı ərazisinin 40%-ni təşkil edir. Bütün bunlar Fransanın indi dənizaşırı ərazilər adlandırılan keçmiş müstəmləkələri ilə bağlı siyasətinin dalana dirəndiyini və həqiqətən də Parisin müstəmləkə və imperiya təfəkkürünün davamı olduğunu təsdiqləyir.